Deməli uşaqlar laxır çərşənbəsidir deyə fal eləyirik gözəl padruqalarla. Bəli, görün istəyirsin. Nə çıxacaq? İlin əvvəl. İndi ikinci denəmə. Aha. O birinci bunu seçmişdi. Gözüm yumuluydu da, Allah haqqı görməmişdim. Hə, yaxşı. Şirinlik. Nə vaxtı şirinlik? İlin ortası, getdin. Ərə gedəcəm. Bilmirəm, elə get. Şirinliyə ərə gedəcəm, niyə bağlayacaq sən? Səni yenə boşluğu götürür. Səni saçını bağlayacaq. Üçüncü. Demək üçüncü. Üçüncü istəyirəm bunu seçmək. Bunu seçmək, baxaq. Yenə şirinlik. Şirinlik. Mən orada uşaq paltarı qoymuşum, çıxartdım uşaq paltarı. Gördüm səhvdən seçilmir bu qanayı. İki dəfə şirinliyə var. İki dəfə şirinliyə, ilin ortasında ardında. Dilin əvvəlində boşluqdur. Ulu, niyə biz açar maçar seçmədik, evin açarını? Vazmı seçdi, sən seçmədin. Aşkım, sağ ol, evin açarını. İlin əvvəli nə seçdi? Açarını özüm aşı seçdi. Mən matematik. Nə oldu indi? Sən gəl yaxşı qutardın. Mənə 2 dənə boş çıxdı. İndi nə var? Getdi. İndi ulə. Nə qarsan? Diyanda görürsən ki seçim. Fal edirsən. Hə? Bir dənə qoy. Adam diyor sen de canım canım. Sonra üzüyü falan yiyerek. O necə qarışdırırdı, sən necə qarışdırırdı. Gəl, Aydız. Oy, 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 bunu. Hansı üzükdə istəsən? Ya da giyib. Qeyb əlimi pahalı üzüyə qoyacaq. Mən söz deyim. Ay, yox, incidir. Bak, sən mən döndər dur. Saçını tutuyorsun ki, bir saçın incidir. Gəlsən. Dibdən çıxmadı amma. Hədə ona incitmədi. Dez. Yox, dibdən çıxmadı. Sıfatlama. Neçə dəfə saldın? 3 dəfə. Hə, başladıq. Neçə yaşın dərə geyəcəm, hə? Üzüyü dəymir axı. Güldürməyin ki, əlim əsməsin. Yox, öyrən, bu üzüyü dəymir axı. Gənc qızlar, eləyin sizdə. 2, 3, 4. Dəqiq vur, 5. Ulu peki dəymə əldi. Ya da mən ərə gedmişəm ona görə alınmır bəlkə. Nəfsini nətər tökmüşsən salınmır. Onun nəfsinə dəxli var. Nəfsin benim dəxli var. Güldürürsən, deyən görək də. Az dəymir, ey o. Güldürürsən. Yox, ey, dəymir. O dəyməlidir, dəymir.